Asan məktub yaz düşərgəsi təşkil olunub. Uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunan düşərgədə uşaq evi sosial xidmət müəssisələrindən 8-14 yaş kateqoriyasında olan 70 uşaq iştirak edib. Şamaxıda baş tutan düşərgədə 3 gün ərzində uşaqlar teatr tamaşalarına baxıb, əyləncə saatlarında iştirak ediblər. Sevinç paylaşdıqca çoxalır şüarı ilə həyata keçirilən layihənin məqsədi həssas qrupa aid uşaqların bacarıqlarını inkişaf etdirmək, onların cəmiyyətə adaptasiya olmalarını təmin etməkdir.